Masallının Qızılağac kəndinin şagird və müəllimləri təhsil ocağını indi daha həvəslə gedəcəklər. Prezident İlham Əliyevin imzaladığı sərəncamla kənddə yeni məktəb tikiləcək və bu məqsədlə Təhsil Nazirliyinə 1 milyon 500 min manat vəsait ayrılıb. Xüsusilə dağ və ucqar kəndlərdə modul tipli məktəblərin tikintisi yaxın 2 il ərzində bu layihədə başa çatmalıdır. İndi bir çox ucqar kəndlərdə bu layihə icra edilir və kənd sakinləri də, uşaqlar da bundan çox razıdırlar. Mən hər il tədris ilinin ərəfəsində yeni tikilmiş və təmir edilmiş məktəblərə baş çəkirəm və bilik günündə də hər il uşaqlarla, müəllimlərlə görüşürəm və başqa fikirlərdən əlavə qeyd edirəm ki, məktəb eyni zamanda müəllimin iş yeridir. Və bugün bu sahədə görülmüş işlər əlbəttə ki, müəllimləri həvəsləndirir. Təhsil xalqın və dövlətin uğurlu gələcəyinə aparan işıqlı yoldur. Bu yolu daha hamar etmək üçünsə son illər dövlətin dəstəyi ilə bir çox layihələr icra edilir. Dağ kəndlərində yeni modul məktəblər quraşdırılandan artıq şagirdlər təhsil almaq üçün başqa kəndlərə getmir. Təmirə ehtiyacı olan məktəb binalarının yenidən inşa olunması ilə isə təhsil ocağında hər cür şərait yaradılar. Bu məktəblərin sırasına Qızılağac kəndinin 528 şagird yerli yeni ümum təhsil məktəb binası da daxil edilir. 1898-ci ildən orta ümum təhsil məktəbi kimi fəaliyyət göstərən Qızılağac bir saylı orta məktəbin uzun illər təmirə ehtiyacı olub. Bu məktəbimiz həqiqətən də bugünkü təhsilin tələblərinə cavab verməyən bir məktəb idi. Xüsusən onun ibtidai sinif otaqları, idman zalı, akt zalı, bütün tədbirlər üçün nəzərdə tutulan otaqları tam yararsız vəziyyətdə idi. İstilik sistemindən danışmağa dəyməzdi. Havanın soyuq olmağı ilə bağlı məktəb demək olar ki, təhsil üçün dayanacaq bir vəziyyətə düşürürdü. Yardımcı binalardan sinif otağı kimi istifadə edirdi. Göründüyü kimi pandemiya dövründə belə dövlət təhsilin inkişafı üçün əlindən gələni edir və nəzərdə tutulan layihələri dayandırmır. Mart ayından bəri yəni planlaşdırılan tikintilər və əsaslı təmirlərin heç biri dayandırılmamışdı. İşlər davam etdirilirdi. İlin sonuna qədər 100-dən yuxarı məktəbi şagirdlərin istifadəsini verməyə hazırlaşırıq. Bunlardan 60 dənə modul məktəbidir. 34 məktəb ilin əvvəlindən planlaşdırılırdı. Sonradan ölkə başçısının müvafiq sərəncamına əsasən əlavə 26 məktəbin də tikintisi nəzərdə tutulmuşdu və ilin sonuna qədər yekunlaşdırılacaqdır. Təhsildə keyfiyyətin təmin olunması üçün paralel tədbirlərin görülməsi vacibdir. Prezident təhsildə keyfiyyət amilini şərtləndirən əsas məsələlərdən biri kimi məhz müəllimlərin peşəkarlığını önə çəkir. Müəllim sosial təminat etibarilə kifayət qədər yaxşı yaşayan, heç bir maddi sıxıntısı olmayan peşə sahibinə çevrilir. Burada dövlətin son illər inşa etdirdiyi müasir, abad, işıqlı, zəngin, maddi texniki bazaya malik məktəblərdə çalışmaq, təhsildə aparılan inkişaf proseslərinin bir parçası olmaq arzusunda təsiri böyüdü. Aytən Əhmədova, Ramiz Şahbazov, Zahir İsmayılov, ATV Xəbər.